Cavad Rəcəbov və Cavid Cavadoğlunu studiyada iş başında görüntülədik. Ata və oğlun bir araya gəlmə səbəbini soruşduq. Məlum oldu ki, Cavid ifaçılığa başlayıb. Nəhayət ki, Cavidi müğənni olmağa razı salan Cavad bəy oğluna xeyir dua verdi. Yəni, Cavid oxumaqdan çox fasilə elədi. Yəni, uşaqlıqda gözəl. Bax, mənə indiyə qədər də sual verdilər. Axı, Cavidin səsi var idi. Cavid, yəni uşaq vaxtı oxuyurdu. Bəs bu vaxta qədər, axır buna son qoyduq. İnşallah, indi göstərəcək sizə. Yəni, dedim Cavid, həmi aranjımanı belə, həmi bəstəkarıq elə, həmi rəssorıq elə, həm də ilk növbədə sən oxuyansan. Bəs daha. Buyur bu səhnə, bu mikrofon, bu sən. Həmi onu gör, həm də oxu. Cavid Cavadoğlu sənət aləmində bəstəkar və aranjmançı kimi tanınır. Onun bir çox tanınmış müğənnilərlə iş birliyi var. Sevda Yahyayeva, bir addım. Yəni, mahnımdır, aranjmandım. Elton Zəngələ, Ramal, aranjmanlarımdan Ramal hisslər ağlasın. Düşünmək ki, axtarmıram. Ezi xanım, Seyid Can, Ramal da oxuyurdu. Sonra Ramalın yalan deyir mahnısı var. O aranjmanları var. Çox da Natıvan Eltonun dueti, bu dənizin nəğməsi. Röyə xanım, ya Allahım, Brilliant Dadaşova, Paris London mənim mahnımdır, mənim aranjmanımdır, Cavid Cavadoğlu. Onun aranjman işləri özəlliyi ilə fərqlənir. Çünki Cavid aranjmanlarında istifadə elədiyi bütün musiqi alətlərində özü ifa eləməyə bacarır. Ona görə də onu orkestr adam adlandırsaq yanılmarıq. Yəni inşallah projələrimdə, mahnılarımda stringsləri və yaxud da kanon, fleyta hamısını özüm ifa edirəm. Yəni elə təbli bir musiqiçi 4-5 musiqisini bir yerə yığmaq çox çətin bir şeydir. Və onları axtarıb tapmaq da mən Azərbaycanda adla saysaq hərə öz aləmindədir. Və onları bir yerə yığıb mən onlardan istədiyimi ala bilmərəm deyənə və onları içimdə canlandırmışam. Və onun instrumentdə, ifa elədiyim instrumentdə fleyta, skripka və yaxud da kanon cürbəcür, gitara, akustik, neylon və s. özümü ifa eləyirəm. Artıq özünü müğənni kimi də sınamaq istəyən Cavid bəy çox iddialıdır. Niyə iddialıyam, bilirsinizmi? Bu mənim qanımda var. Mən bunu artıq özüm demək qərarına gəlmişəm. Mənim bəstələrimdən, mənim aranjmanlarımdan başqa bir insanların adına çıxmağı bu heç bir kəsin xoşuna gəlməz, mənim də xoşuma gəlmir. Bəli, mən, bəli. İfaçı öz bəstəsi olan iki yeni mahnısını təqdim elədi. Birini də hazırlayıram, yəni bir Çernovik demo variantda sizə təqdim eləyə bilərəm. Zalim mahnının adı Zalimdir, öz bəstəmdir. Sözləri Mehman Əhmədliyə aiddir. Musiqisi aranjmanı inşallah mənə aiddir. Səndən yox xəbər, dünya bir böyük şəhər, itən itər gedən gedər. Düşdüm dərbədə, sevmək bir böyük hünər, sevən mi var mənim qədər? Studiyada olarkən Cavidin bir kompozisiyasını da dinlədik. O bu kompozisiyanı Şərqin Səhəri adlandırıb. Thank you.
Afərin Cavid, bir musiqiçi kimi çox istedadlısan. İnanırıq ki, müğənni kimi də öz sözünü deyəcəksən. İnşallah mən bunu sözümdə yox, əməlimdə göstərəcəm, mahnılarımda göstərəcəm.